Sponsor Hell Energy. Sponsor Honor Smartphone. Vestel. Resmi partner Emba Home. Kreatif partner Idea Factory. Partner Ida Parfümeri. Sovyet hükümeti dağılandı. Mən o bombanı elə bir yerdə yerləşdirdim ki, lazım gələndə istifadə edeyim. Məndən başqa isə bombanın yerini bilən yoxdur. Heytiyanın hakerləri bizim məlumat bazamıza daxil olub, bütün əməkdaşlarımızın siyasını əldə edirlər. Bombanın yerini öyrənmək üçün bizim idarənin üzvü olmayan yeni əməkdaşlar tapmalısın. Sən kimsən, az? Sakin ol. Şəman, az! Sən dostan razıdırlar mənə kömək eləmək. Bu Petya, haranın Petyasıdır ki? Gəlir bomba, buyur. Hazır olun, əməliyyata başlayırım. Gəlirə, mən səhər ərinəm, ha? Özüm bilərəm, nə vaxt başlayaram, nə vaxt qutararam. Mən deyəndə ateş açarsan. Vur, de vurum. Dünən gecə demişəm ki, mənim arvadım ağır. Sənin arvadın lişnimağa çox ləzzət elədi, ha. Plana əsasən, içinizdən bir nəfər qadın paltarı geyinməlidir. Mən giymizim, ha. Sizdə aləm deyib bir-birinə geyin. Qız qıza qarışıb oğana oğana. Bunun kuşu sana konu. Dünən oğlanı var, rədd olsun, çıksın geçsin, buyur. Biz kişiyik, biz mərdik, biz ölümün bak böyle gözünün içine bak. Bak, doyun oğlan varsa gelsin daha. Yavay. Gelmişsin. Da şıqqıldı da orada. Ha, bu deyəsən nəhəng bir şey oxşur. Hə, al olar deyə vurardım gedib evdə dincələrdim da. Görüm, ha, görüm nə da bu. Çıxır ha deyəsən, nə da bu. Bax. Buna da. Ha, insandı ki ha bu. Gəldir müəllim. Bu, ha, Nərbala sənsən? Hə, salam nə necə? Ha, badım canlığa nə girmişsən ha? Nə badım canlığa, gəldir müəllim, mənəm də Nərbala müəllim. Ha, mən nədirəm buna da burada fısıldayır. Hələ bildim qabandır. Yaxşı ki vurmamışam sənə, yoxsa cingildə qaçırdım meşanın ortasında. Yox, hey, gəldir müəllim, sənə qurban olaram, sənin başıma dönüm. Qurban olum sənə, gəldir müəllim, pullu adam. Nəslimizin ağsaqqalı, böyük qardaşımdan laf böyük qardaşım. Ha, sözümü də ha. Hər dəfə gəlirəm sənin qapıfa gədirməliyim. Nə hə deyirsən, nə yox deyirsən, məcburam gələm çıxam bura. Bu bir. Ha. Bir də gədirməm, fısıldamaq var ha, məndə çəpər əyriliyindəndir. Yadında dön gədirməliyim, mənim toyumda şamamı ilə. O tort kəsirdilər,
Mən də qaşıqla tortu götürdüm belə şamamanın ağzına. Belə zarafat eləyəm gedir mənim. Bunu da qardaşı əsəbi daxı. Ha. Durdu usuldan gedir mənim. Gəldi mənə tər qoydusa çəpərim əyildi. Yadımda dur mənim toyum getdiyə qalmış dağıldı da öz toyum. Aha da vaxtı anam. Sənə qurban olum. Sən xan kəliyidən neçə dəfədir gəlim gedirəm. Qızımı ver mənim oğluma. Çıxım gedim toyumuz eləyə də qurban olum. Ha Nərbar sənə bir söz deyim. Bəli. Mən mənə ürəyimdən oldu sənin bura gəlməyində, sənin burada görməyim. Mənə onsuz da ov eləyən adam lazım idi. Yəni ovu eləyə, yaxşı gəlmisən də. Elçilimiz eləyət də. Qədirmə, mən bilirəm, sənin pulun var, sənin imkanın çoxdur. Onları... Qurban olum, sənin qızın Oxfordu qutarıb, mən başa düşürəm. Nə olsun ki, mənim oğlum deyir, bu rəziyyəti çöplə eləyir hələ. Üstə gəlməyə gedir çöplə. Öyrənər də. Hə, öyrənər də. Xan ki, it aparan olsun. Ver o qızı mənə çıxım gedim. Bir dəqiqə, dayan. Gör nədir onlar bala? Nədir? Hələ it aparan demişkən, mənə kömək elə. Get o quşu götür gəl bura. Gədin mənim, mən itəm, nəyəm, mən... Ay, götür onu, onu götür ki, yəysə elçimizə eləyət də. Eləyə getir, söv, verdin, qızım verdin, gədin, yaxşı, gəlirəm, gəlirəm. Hara düşdü, bax, hara düşdü, hara düşdü. Ağazım dalı. Hasa qazın, hasa qazın, gəlirəm, gəlirəm. Ay, gəlin burada, ha? Gəlin, də, gəlin. Ha, bəli. Nərbala. Aydan. Bu faxçı qızı sənə verdim. Çox sağ ol, gədin müəllim, çox sağ ol. Minnətdaram. Biz həm toyda nə oynayacağıq, gədin müəllim. Diri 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 diri. Nə gün güllərisən ha? Niyə Allah eləməsin? Niyə? Faxçı dedim, hələ verməliyəm ki qızı sənə. Hə tuta, hələ tutmamış o gədin. Yox. Hə tutaqçı. Dur nə deyirəm? Bəli. Yaxşı, mənim qızım evdə nə yeyəcək? Nə ilə dolanacaq, hə? Sənin bu oğlunun peşəsi nədir? Gədin müəllim. Qəşəng misal var. Bir quş evdən çıxar. Axşam evə azüqə ilə qayıdar. Günə gözəl misaldır. Mənə bax, sənin oğlun quşdur. Niyə quşdur? Gətirmə. Özünə görə oğlandır, ona sözdür. Hə, quş da evdən çıxır, cücümüzü yeyir də. Mənim qızım cücümüzü yeyir, hə? Peşəsi nədir? Peşəsi nədir oğlum? Qədir müəllim, indiki qızlar bilməz. Bu köhnə arvadlar bilər, Qədir müəllim. Bizim kətdə gözəllik salonu var. Ha. Gedir ora. Bu yaşlı arvatdan cətdən gəlir. O götürür oğlum dişi ilə saplayır. O arvatların çənəsində tük olur. Ha, belə belə. Duyan ha, duyan ha. Yəni. Ha, sənin oğlun tük təmizləyəndir? Yox, ey Qədir mənim, o nə sözdür? Gözün basıb çıxardaram. Yox, yox, bekardır. Ha. Ha, deyəm, deyəm, deyəm. Ha. Bəli. Nərbala ördək. Mənə deyirsən ördək? Ha, yox, görmürsən, ördək durur orada. Ha, nə, ha, nə deyirəm? Bəli. Mən onu vururam. Bəli. Get götür gəl. Gədir mənim, elə bilirsiniz mənə deyirsiniz, mən deyirəm. Bəh. Ay, Nərbala. Bəli. Gör, nə gözəl ördək də, səndən yaxşı olmasın. Necə yəni, məndən yaxşı olmasın? Mən ördəyəm, Qədir müəllim. Ha, dedim, səndən yaxşı olmasın da, deməliyim ki, səndən yaxşı olsun. Gör, nə deyirəm, gör, onu götür gəl. Get, qaç. Bir oğluna fikirləşərik, indi nə iş taparıq, nə edərik. Çox sağ ol, üzəyə verdin, hə? Ay, get, götür. Minnətdarım, minnətdarım, Qədir müəllim. Hana düşdü, hana düşdü? Nə qabaqdadır? Hana düşdü? Qanda budaqların arasında. Gətir, bir şey fikirləşərik. Sən qov. Qədir. Gədin. Ha, nə gəldin? Gətirdin, nə gətirdin? Bəh, bəh, buna da. Düz boğazından vurmusan. Quşu gözündən vurursan, Qədir müəllim. Hələ, qızı verirsən mənə. Ha, deyən ha, qızı verirsən hələ. Buna bax, buna bax, gəl, gəl. Bəh, bəh, bəh. Qaç, götür. Nəyi? Qaç, quş, quş, gəl. Gələ, qaçın, qaç, qaç. Gədir müəllim, sənə qurban olum. Bu yağdan bu boyda meşəni o yana, bir yana, o yana, bir yana. Olmur axı, mən nədir, tazıyam, sandıq tulasıyam. Nəyəm mən, Qədir müəllim? Ha, Nərbal, tula da ölsən, mən əslində sən məndən böyüksən yaşlıdır. Mən istəmirəm sənin sözündən sərt tutum. Bəli. Sən düz deyirsən. Hə, İstəyirsən gələ sən vur. Hə. Gedim mən götürürəm. Həm mən vururam. Burdan apar gələ. Ver, ver, buyurun gətirmə. Amma eşidirsən? Bəli. Biz bu ovu bəli. İcazəsiz eləyirik. Hə, hə. Səni tutsalar hə. 3000 manat cərimədir. Nə qədər? 3000 manat cərimə. 3000 manat Qədir müəllim. Görmədə düzürəm ha? Yo, yo, yenə bu məndə hardandır 3000 manat Qədir müəllim? Mən benzini qonşudan alıb gəlmişəm. Ha, istəmirsən? Yox, pulum var mənim Qədir. Yaxşı, götür. Yenə gedi. Götür, götür. Yaxşı, mən qaçım onda Qədir müəllim. Götür, götür. Öldüm ey mən, meşəni o məkanı bulmuşam. O məkanı bulmuşam. Qədir müəllim, mənə də ana toxum da Qədir müəllim. Sənə qurban olum, mən meşəni o yana deyəm. Hara düşdü? Hara düşdü? Ay, get qabaqdan gəl. Mən bayaqdan nə qədər quş vurmuşam, mənə kifayətdir. İndi vurduğumda belə boş-boşdan vurdum gülləni göyə. Get, get, sürün, hə. Mən gedim evdə dincəlim, hə, Nərbala. Ona yox qız verəcəm. Davay, hə. Hada, ördək! Ördək! Hara düşdü? Hara düşdü?
Pap! Pap! Deyir, bu adam benim babam. Ben babamın oğluyam. Etattom moy atecal. Ham ham ham. Etattom moy atecal. Etattom moy atecal. Pap! Çık etti de bu ev eşeği hamısı kaldı. Bak gör kime kalıp. Hırda boynuza, iri boynuza kalıp evler. Evi yoktu Kaşkay, evi yoktu Fırat, evi yoktu. Ben bu eve benzin töküp yandırmasam, ben papağan oğlu döylem. Ben bu evi eşiğe alıştırmasam, ben başka papağan oğluyam. Darıkma, darıkma hırda buyunuz, darıkma. Ben Murat, neyse. Şto? Bu ne kadar çakırdı bu? Ne yakışı lan, ne yakışı, bana bak. Dedim bir daha evden stekan götürüm, bir daha çakır için. Allah o da papağan kabı istekedim hadi. Da. Yadıma düştü o günler, o kadar ağladım, o kadar ağladım, pis oldum. Götürdüm başımı vurdum papa baş taşına. Yarıldı başım bütün, ne kadar kan getdi. Çakır içim kanım çok ağrısın. Parasyonuk, ne çakır? Çakış da koy çakır. Bir sen ne deme, benzin. Benzin? Akına bir şeydi. Yandıracağım bu deki evi. Bildin ne var? Ben bu evi yandırmasam ha. Ben bu evi yandırıp senin dedeme od koyacağım. Papama od koyacağım senin. Papama od koymaksa ne dedi danışsan sen giz giz danışırsan. Papa ölü be. Dokudun ölü papa. Çünkü ben bilmiyorum papa ölü. Ben bilmiyorum papa ömür lan. Sen ölürsen vırarım. Kaşın kopar düşer yere. Od koyacağım ben de papanın talihinden danışırsan. Ben ya ne znayım. Ben Ruski yazısın oğlanım ala. Ya bu jilvi maske ve pçınasit let ha. Pçınasit let. Ola bir şey nimnoşka karıştırmışam dilleri de. Yaxşı ev yok sen diyen olsun. Dedim od koyacağım sen darıkma. Ne dedim ben od koyacağım? Ne evi yan cici cici danışırsan sen. Niye? Bu ev pomidor yeşilinden dikili be. Bir tane böyle vuran kimi 2 dakika kül olacak. Pazarını da satmayacak. Hala yedin feri kay buradan. Evi yandıracağım. Geçen defa ne dedim? Ne dedim ustaz kazal? Dedim ben bu evi yandırmasam üzümü gözümü Rumiyana'dan bezip çıkacağım kendi gezmeye. Ha ne oldu elemedin ki? Kim elemedi? Elemedi. Hala ben müzik hem müzik şiç mi? Dedim sözümün üstünde durdum. Ay, yandırabilmedim evi. Geçen bezendim çıktım kentte gezdim. Ya ona göre hiç kimse salam vermiyor. De el uzatmır da bu yapırtçılık diye. Niye el uzatmır ki? Yapırtçılık. Hala uzatmasın vecime ki. Uzatmasın. Vecime ki. Ne vecime ki hala ne vecime ki? Bir sen ne göre vecime dörsenin? Niye? Sen gönlün kalındı. Ay kuruşa balası. Gönlün kalınlıkta kim okşamken parası yok. Maliki çiplönük. Çık tık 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 tık. Kim okşamken rahmetli papa da gönlü kalın idi de. Papa da gönlü kalın. Papa şözeti atman idi kentte ye. Değil mi sen yandırır? Yandırır. Sen yandırır. Gözler. Bana ona kulak az. Yandırmayan kişi de öl. Ben de evin içindeyim. Koyun benim külüm çıksın. Ha. Ben de öleceğim evin içinde. Eğer bir daha şartım var. Da. Ben ölsem ben papağın yanında bastım. Papağın yanında bütünler. Hatası olanlar kadrini bilir. Yaman ağır imiş atasız dünya. Atası olanlar kadrini bilir. Yaman ağır imiş atasız dünya. Gözler pis sensin. Kulak azı. Kaşkay. Tüm oyradın o ye. Sen benim kardeşim sani. Papağın yanında yer var bastırmağa. Bak! Tısan Vidal'da. Tısan Vidal, ana Vidal'a, komşular Vidal'a. Biz papağını gittik bastırmağa yer yok idi. Bir metri yer kalmıştı. Papağını iki yere katladık bastırmağa. Bana da katladık, razı ya. Şimdi bakarım da görürüm yer olsa sen de katlayalım. Katladık, hiç papağın yandı. Neyse kövreldim, kulak az Kaşkay. Hiç o yandı. Sen benim Murat'ım senden şeydi. Ben evden telem telesi çıktım. Benzin getirdim, spiçka yadımdan çıkıp. Birisi spiçka pajansı, yandırım evi de. Bak gördüm, yandırmak sizi. Ben sen arz ediyordun, hem ben zakaz edilsen. Şirin dilifasam, ben pişirsen. Ha. Spiçka götür. Yoktu spiçka. Yoktu. Şimdi yadımdan çıkıp getirmemişim de Kaşkay ne olar ki? Yadımdan çıkıp. Ha. Eybi yok Kaşkay, eybi yok. Eybi. Ben söz gelişi değildim evi yandıracağım. Ama diyesen hakikaten yandıracağım. Yanmayacak. Ben spiska tapım gelirim. Get tap. Hadi işte. İşte mi nezdi? Papa ahu kalır. Mine yüzdü işte. Ahu nece vuraram başıma. Emceğim bölünür tezden. Evin içinde yanmak. Koy ben de çıl oldum. Haraşo, haraşo, haraşo. Haraşo Kaşkay. Ha. Hırda buyur, sen de kurtardın lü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 l
olsun qonşumuz Medved dayı. Bir kəlmə dedim verdi, darıxıb. Medvedə tutduracam mən. Baxsa. Hala edib fırıqay. İdi pa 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 pa. Bilir səndə yanacaq uf. Ağırlığım, uğurluğum deyib aparacam. İşdi, işdi, işdi. İşdi, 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 işdi.
Qaşqay. Yandır da yandır. Qaraşa, uvidim sən. Bak, yaram burada. Uvidim sən. Mən də yandım. Yandır. Uvidim sən. Yandır da. Ay sən. Oldu, buyur. Spakoş, spakoş ha. Gözlüyüm, bir dənə dənə. Elə. Aç, niye yanmır? Niye yanmır? Çünkü papa ahutudur ben seni. O ruhu var bu evde ye. Bu yanar. Utanmırsan. Ala başımı kattım, benzin uçtu da. Ay gitti benzinim. Azem elerdi. Gel yakına söz diyeyim. Gel yakına. Gel yakına söz diyeyim. Gel yakına. Vurma. Gel ulan sen seni bu garda bastın. Elek vurma. Garda bastın adam seni. Vurma beni. Vur adam seni. Vurma. Gel buraya. Gel de he. Gel. Gel güleşeydi he. Gel güleşe. Gel güleşeydi he. Vurma. Gel güleşe göre kim yıkır? Vurma. Bahara görəm qabağıma çıxıram, Nərbala bəs də. Qədir müəllim, sən də mənim kimi hel içirsən. Hə, hamı necə məndə elə? Yuxu dedim sən varlı imkanlı adamsan. Bəlkə bahalı içkilər içirsən. Hə, Nərbala, söhbət puldan gedmir, söhbət keyfiyyətdən, enerjidən, daddan gedir. Bu hel də birbaşa Bakıya gəldi Macaristandan. İçi dolu vitamin, hə? Kafein, su, şəkər hamısı bundadır. Sən desən ki, mən keyfiyyət dalınca qaçan adamam da. İndi mənə yaxşı. Qədir müəllim, belə keyfiyyət dalınca qaçansan, öz qızımı ver mənim oğluma, qaç mənim dalımca da. Hə, sən nə danışırsan, hə? Bu hel Macaristandan gəlir. Sən meşədən gəlmisən. Keçinə məşğulun, hə? Meşədən gəlmişəm. Düz deyirəm, mən meşədən. Görəsən gedim bilet alım, gedim Macaristana, oradan gəlim bulara elçi. Baş sponsor Hell Energy. Diptullah. Nədir? Sən hansı telefonla alacaqsan? Hansından deyəndə ki, Maria xanım işlədən telefonla. Ha. Honor Olight deyə buradadır. Mənə baxa, sən bunun adını necə yadda saxlayırsan? Əşi, mən beləyəm də, bircə dəfə onu görüm, söket dömrümün axırınaca. Axırına kim yox, nə danışırsan sən? Əgər Maria xanım bilsə ki, biz onun lüstrünü satıb gəlib telefon alırıq, ha. O bizim lüstrünü əvəz açacaq. Arzuman, Honor Olight-a görə hər azəba dəyər. Bax, bilirsən, baba, iki dənə arxada kamerası. 24 megapiksel selfie kamerası. Bax, barmaq izi. Sifət tanıma, qəşəng şəkillər çəkir, yaddaşı, zariyyətqə saxlayır, day nə olmalıdır ki? Sən onda al, mən gedim pəncərədən baxım, birdən gələn Maria xanım. Get, get, gedirəm, get. Gedirəm. Qardaşım, mən bundan istəyirəm, alım. Bəh, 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 hələ budur, bəh. Maria xanım yığır. Alo, bəli Maria xanım. Maria xanım, sizin evdə işləyirik, bəli. Aboyu vurmuşuq, indi aboyun üstündən lepka vururuq, üz aşağı. Və, yox, o biri otaqdıyıq, Maria xanım. Bax, orduyuq, orduyuq. Yaxşı, sağ ol, Maria xanım məni çağırır. Əsas o, honorum var. İşimi itirsəm də olar. Sponsor Honor Smartphone. Ay qız, ulduz, mən sənin ərinəm də, indi axşam biraz içmişəm, gəlib sənin yüngülvari kəllə vurmuşam, nə olar? Nə, yüngülvari? 3 metr uç demə o yana, yüngülvari. Yaxşı da, ona görə də səni ən sevdiyim məkana gətirmişəm, bax, Westin, burada hər şey var, televizor, paltar yuyan, ütü, canım sənin üçün tost soğuran, gəl gör sən nələr göstərəcək, gəl, gəl, gəl. Üzgürəm də, o da burada içib gəlmişsən gecə, televizorda zarı yumruq vurmuşsan, bütün televizora qırmışsan. Televizor almaq lazımdır, nə bilim, soyucunun qapısını açıb qoymuşsan, hələ bilsən bətbəxtdir, gedib girmişsən, oturmuşsan, içəridə qırıq-qırıq eləmişsən, paltaryon maşınıysa pütüqdə qoymuşsan, xəbərim var, bilmədim, güdüm, pütüq qırıq-qırıq oldu, paltaryon da almaq lazımdır. Ay qız, bilirsən nə var, mən bundan sonra arağı tərqidirəm, mənə içmək belə baxıram, sərf eləmir. Sərf eləmir, mənə sərf eləyir, gedik hamısını al bizə bilsən. Bilmirəm, evə tostoran da, o da bir gecə gəldim piyan evə, tostoran gördüm yerdə elə bilim ki, çiçoğlu girib evə, vurdun qurdun tostoran da, ged al. Ay qız, mən onda arağı tərqidirəm, elə mən hər şey qırıram, sən neyinirəm arağını? Çox eşitmişəm, tərqidirəm, davay getdim ağa, gəl, tərqidirəm. Sağ ol, ayhamı, sağ ol, evə nə lazımdır, hər şeyi aldım. Ləsin, lazımdır. Sizə xatırladım ki, Qadınlar Günü videospot üstə gəl Vestel-də bir gün deyil, ilin bütün günləri Qadınlar Günüdür. Və bayrama özəl olaraq Vestel-də bütün məhsullar 18 ayədək faizsiz kreditlə verilir. Bəh, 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 gördüyün nə gözəl. Bayramın mübarək. Sağ ol, xanım, sağ ol. Sağ ol, sponsor Vestel. Alo, Şirin Nətər deyəcə hanlıqdır?
Ay Şirin, gelmişəm Enbohama. A burada kampaniya diye qırğındır. Ala, sen necə ki bu tip elmində dala qalmışsan ha? Həyatda da nə dala qalmışsan? Xəbərin var özündən? Ay yatmışsan efil qulağında. Şirin soyducu alana mikro dalgalı soba və yaxud əçəgən hədiyyə. Paltar yuan alana ütü hədiyyə. Hətta kreditlə Samsung paltar yuanı alana üstündə Samsung tostoron hədiyyə. Ala, mən oturmuşam öz isti evimdə, qabağımda notebook. Girmişəm Enbohamın saytına. Onlayn sifariş edirəm, düz gətirirlər qapının ağzına. Buyur, buyur, buyur. Ay Şirin, halal olsun sənə, halal olsun. Ala, sən də get bizim skoro maşının üstünə yazgıram ki, açıq ürək əməliyyatı eləyənə mazol havaydır. Bəli. Ala, eləyərəm, eləyərəm. Davay, davay. Rəsmi partnyor Enbohom. Salam xanım, salam. Mən özüm şirkət rəhbəriyəm, Qədir müəllim. Mənim o işçilərim var, indi bayram qabağıdır da, istəyirəm ki, işçilərimə gözəl bir hədiyə alım. Həm onlar orijinal ətirləri işlətsinlər, həm də mən qapı-qapı gəzib bu hədiyə axtarmaqdan canım qutarsın. Mənə nə kömək edə bilərsiniz? İDə parkında bütün kooperativ şirkət rəhbərlərinə xüsusi endirimlərimiz var. Doğru. Gəlin nəsil seçimində seçmək. Seçək, mənə bir kömək edin, görüm. Baxı bunlara, baxı bunlara. Salam Qədir müəllim, Qədir müəllim. İcazə verin, öpüşək, görüşək Qədir müəllim. Yox, yox, öpüşək lazımdır, lazımdır. Niyə? Lazımdır, dostum. Peki, çatalar sözünü çirib elə. Qədir müəllim, siz İldə parfumdan gəsən ətirlərimizi seçin, mən də atalar misalına keçin. Hə, qutar, hə, bəs də, nə atalar sözü, hə? Gəlmişsən bura, nə atalar sözü? Bir, burada parfumlara bax, bir dən parfumə bura, buna bax, buna bax. Baxın, baxın. Yeni kolleksiyadır, bax, bax. Xəmsə kolleksiyasından Leyli və Məzlum ətiridir. Bir dən bunu ilə. Baxın. Bəh, bəh, bəh. Şamama bir dənə iynə. Hə, görürsən, hə, Nərbələ, burada sən nələr var? O nostalji ətirlər var, majluar, nə, maklima, hamısı buradadır. Nə yaxşı, gəlin mələm, nə yaxşı. Tarifdən göstərin onları, baxsınlar. Göstərin, baxın, baxın. Xanım, bilirsiniz nə istəyirəm mən? Majluar, var ondan. Gəl, gəl, özümüz baxaq, gəl, baxaq. Partnyor İDə Parfümeri. Sən mən zaftırıq ha? Bəs sizdə araqla zaftırıq əliyəri hamri. Gül kimi evdə sənə üçün şor, pendir, yağ eləyəcəkdim də. Səhər tezə araq çəllər. Bəs sizdə mən haçanacan çəkəcəm səndən. Haçanacan. Niyə məni biyabır edirsən? Bəs o da o neydi? Nazilərin toyunda. Dünən eşitmişəm, qonşular deyir mənə çəkinə. Girmişsən əlində qazın ördəyinə qışqırırsan ki, gəlin bunu pişirin, yiyəcəm. Titan, titan, oynayırsan o başa bu başa. Nağraçana o qədər çizdirmişsən ki, çıxıb bardı qaçır, nə edir, oyun oynayırmasın, nə edir. Ayıb deyir, mikrofonu alırlar nə? Titan, titan, bəs sizdə, hamı səndən danışır axı. Ulduz, yaxşı da, sən ölənlərini gör, bəs sizdə, hə? Hə, səhər-səhəri gedəndə nə olur ki, bəyəm? Sən düzdür, düzdür, mən sənə razı. Səhər-səhəri araq, o xaşla gedən kimi gedməsə də, bu zaftürkünlə, pendirlə də, bu səskə ilə də zaten yaxşı gedir. Otobus almışam mı bura, xəbərim var. Gəlir, qoy gəlsin, qoy gəlsin, hamısını danışacam. Az bəs sizə olur, qutar verir ayda. Hə, sən mənim atamı buranı üç çağırmışam. Əcəb eləmişəm, qoy bilsin, qoy bilsin, mən nələr çəkirəm. Bildiyin qədər çəkəsən, Hamlet, bildiyin qədər. Hamısını deyəcəm ona. Sən deyə dəqiq, biyabır olmuşam evdə. Skoru gəlib, soyuqlamışdı Hamlet. Həkim buna iynə vurmaq istəyəndə, spitlədi yanını. Həkimə deyir, spit vurma mənə, mənim canımda kifayət qədər spit var. Hamısını deyəcəm, deyə. Onun sözü həkimə deyirsən. Az yaxşı da, səhər-səhər, dü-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 dü. Bir xoş sözdürəm, bir sabah-sabah mənə deyirəm ki, titan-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 tit
Kızım. Salam məşğuldayım, salam. Salam, sabahın xeyir olsun. Hoş geldin. Ne olur səhər səhər? Ne olur cildi? Məni çağırmaqsa. Xeyir ola. İçir də bu, hamiletdə mən bacaramıram. Neçə dəfə zəng eləmək istəmişəm, sizə utanmışam. Xalanı yığıb belə danışıram. Bu içir də, dayanmır da, məni biabır eləyir də.
Dünən də gecə gəlib. Da bağışlayım deyəcəm ona. Üzr istəyirəm. Üzbəz uzaq mənə yatmağa. Da üzr istəyirəm. Səhərə kimi də xoruldayıb füldüyüb üstümə. Xoruldayıb füldüyüb üstümə. Durdum səhər görüm bütün kefliyəm. Başa düşdü yana. Hardadır Hamlet? Çağır bura. Nə dedi bura gəl? Hamlet! Hamlet! Aton gəlib gəl. Ha bura gəl görüm. Gəldim atam gəlir. Tan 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 tan. Elə görüm. Qoyum yerə soxum səni elə. Düz deyir ulduz. Yo yo yo. Deyir səhərdən axşamacan içirsən. Kim? Sən. Yo, ayıb ola. Adam, atam mən alkaşam, mən boğmuşam. Mən nəyəm ki, hər gün araq içəm. Səni yerə içməyi oyana ye. Yastara gedir içir. Rus yastarına gedir. Təzə şey tapa bilmirəm. Ha, kafir oğlu kafir. Yasta içərlər. Kafirsən sən. Mən yasta... Atam mən bilirsən kimin yasında içmişdim? Kimin? Bu Slavik yox idi, Slavik. Ha, o balta ilə sənin üstünə gələn... Balta ilə gəldi, vurdu, işıq işdin, zarı qırdı, burnunda da babayla salfetka. Həmən Slavik öldürdü axı. Öldürdü axı. Ha, onun yasında araq verdi, əlləlli vurdu. Sən Slavik tanıyırsan. Slavik sənin əmmin yasına gəlib, dayıbın yasına gəlib. Bütün Bakının yaslarına mısın gəzir, Rus yaslarına gedir. Təzə şey çıxıb mənim üçün. Təzə şey. Ayıb deyil sənə. Hə, yekə kişisən. Ayıb niyə ölüb yerə girmişsən, hə? Niyə boğazıma çatı salmışsan, hə sən? Araq nədir ki, sən onun qabağında qul olmuşsan? O nədir? O gündə o WhatsApp-da dini şəkillər qoyubsan, mən də deyirəm, ilahi, dahi sənə, dahi, mənim oğlumu dinə imana gətir. Da, din sənin belimi sındırsın. Ayıb deyil, mənim niyə başımı yerə soxursan, hə sən? Düz deyil. Hələ həmən günü itdə, WhatsApp-a şəkil qoyan günü həmən günü içirdi. Ürəyə yanırdı axıda, dedə içmirəm. Yanırdı ürəyə. Zəlil O araq hardadır onu gətirin qoyun. Bu bilər yerini, bu bilər. Qucaqlayıb oturur. O arağı götür qoy masanın üstünə. Baş. Ata. Va ulduzun dədəsinin gorunu and içirəm ki, mən araqla qutarım. Yalan deyir. Mənim atamın qəbrini and içsə yalan deyir, içəcək. İçəcək. Ay baş yıxarım. Bu araq ki var ha. Bu zəhrimar. Vay vay. Bunun bir dənə bax öz butulkasına gücü çatmır. Sənin kimlərini çox yıxır. Sənin də əlbə keçən kimi açırsan bax beləcə. Belə. Süzürsən. Sonra içirsən. Bax beləcə. Atada nə gedir sər-səri? Nə gedir? İçdi. Nə oldu mənə? Amma sən içən də hörmətdən düşürsən. Düşür. Hörmətdən. Düşüb hörmətdən. Bu ciyərlərinə yazıq gəlsin prosta. Ciyərlərinə. Hörmətdən düşür. Atamın yanında özümü göstərsən hörmətdən düşür. Ata, mənim indi pulum yoxdur, hörmətdən düşmüşəm. Mənim biraz işlərim xortlansın, əlimə pul düşsün, mən olacağım hörmətli oğlan. Abaş yıxara, bu araq nə olan şeydir ki, sən gül kimi aləni arağa görə dağıdırsın. Mən sənə demirəm, ey işmə. Hayır. Bir dəfəli işmə demirəm. İç. Bax, məsələn, mən hərdən yeri düşəndə içirəm. İndi yeri düşür. Məqamdır da. Niyə? Çünki mən bunu danlayıram. Əsəbləşmişsin. Əsəbimi söndürmək üçün mən bunu mütləq içməliyəm. Bax, içirəm. İç, ara. Uf, uf, uf. Elə bir basenə balıq atdılar. Bax, mən içdim. Əsəbim soydu. Ata, bildim. Bəs sən niyə içirsən? Bildim, elə sən... Bəs sən niyə içirsən axı? Bildim, rahat sən elə mənə danlaya-danlaya üçdüm qutardım o arağı. Zoğal arağı deyə. Nədir? Zoğal arağı. Bilmirəm, mənim başım çıxı. İyə bax, 90 qradus. Ay, başdan xara. Bu dərman deyil. Ha, bu özü ata, bu meşə zoğalı deyil. Ha, bu şəkərin dərmanı deyil. Səndə şəkər var. Hə, təzəliyəcəm mən də şəkər. Səndə heç duz da yoxdur, duz. Gəl. Bər elə. Diyan, sər-sər. Diyan, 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 diyan. Diyan, bax, püf. Şekspir belə bir söz deyil. Ha. Deyir, qırdı bizi bu araq. İçək bunu qutaraq. İçək ata, gidək araq qutaraq. Məşğulu dayı, bu nə deyirsiniz? Mən sizi bura çağırdım ki, siz oğlunuza ağıl verəsiniz, danlayasınız. Bu atabala alqaşdı ki, kişidə.
bak. Hani Fethullah da her yere şunur vurdu. Bu ne şunurdu böyle? Şimdi Maria Hanım'ı görenden sonra diyecek ki bu nedir? Alaba şunur çekiyor siz değilsiniz. Fethullah ne var? O dönük alındı. Ben gönlüm naziydi. Bir tane söz diyen kim olsa kızarım. Bəli, Məhərrəm müəllim. Hani yaptın şunur diye. Bəli. Narahat olmayın Məhərrəm müəllim, narahat ol. Məhərrəm, baş üstə, baş üstə. Qoşuram indi işığı Məhərrəm müəllim. Bəli. Yo, yo, gül ağzını açmağa ehtiyac yoxdur Məhərrəm müəllim. Bu lazımdır mənə. Başa düşmədim. Gələ də başa düşmədim. Mən seryoz oğlanam Məhərrəm müəllim, ayıbdır. Toxuz sən çıxartmısan oradan? Mən çıxartdım. Eləmə də belə şeylər də. Gəlib görəcək, qışqıracaq, kaznit eləyəcək bizim Maria xanım. O da verdi tualetə bir dənə şunur qoşmuşsan. Untazda oturanda tok vurdu məni, yıxıldım untazın içinə. Sən başa düşmürsən ki, Arzuman, mən bu evdə Maria xanımın evindən Məhərrəm müəllimin dükanına tok çəkmişəm. 5-10 manat pul qazanaq. Xeyrimiz olsun. Doğrudan deyirsən, mənim niyə xəbərim yoxdur, hə? Sən Maria xanımın işığını satırsan, pul qazanırsan, diftullah halallıq yaxşı şeydir. Mənə də oradan veriləsən. Arzuma, sən bilirsən ki, mən halal adamam. Hələ bir ay tamam olmayıb. İşıq pulu gəlsin, verərəm də. Keçən dəfə Maria xanımın 6 dənə pəncərəsini satdıq. Birel satdıq, semen satdıq. Pulu səndən bölmədim. Onu bildim, mən bundan niyə xəbərim yoxdur, hə? Xəbəri yoxdur. Düz deyiləndə gəlib kazit deyəcək bizi. Kazitdəsində Maria xanım olsun da. Qadın xeylağıdır. Qadın xeylağıdır. Qadın xeylağıdır. Söyüş söyəndə o demək diyor ki, hələ zad oldu. Düzdürəm, bə? Bəyim, o getsin, xalqın işığı yansın. Xalqın işığı yansın. Maria xanım gəldi, get çıxart, get çıxart. Get çıxart. Gözəldir. Слушай, Нефтуллах, Arzuman, что это такое? 2500 manat işıq pulu gəlib. Mən burada market işlətmirəm. Yəni, şu takoya. Xara bu qədər işıq işlənir, xara? Maria xanım, salam mələk. Zrasti. 1000 dəfə demişəm, yenə də deyirəm. Sənə ürəyim ağrıyır. Səni çox istəyirəm. Gözəlsən, ərsiz adamsan, əsəbləşmə. Bu bir. Qoydu qırağa. İkincisi 2500 o deməkdir ki, normaldır da Maria xanım. Yəni ki, bu evdə iş gedir. Sizin nəyinizə lazım Maria xanım? Gəlin ayda 2500 manat ödəyin, çıxın gedin. Qalan işdən mən maraqlanmıram. Slushay. Bəli. Çıxışıb siz birdən mənim o təzə kafeli podvaldakı basseynlə var. Onun içini doldurarsınız suyla, qızdırarsınız suyu. Ona görə 2500 işıq pulu yazarız. Kimərsiz ha orada ha? Söhbətdən sonra yox. Yadı qızda da bir dəfə gəldiniz bizi tutuz ya qızlarla basseyndə çimirdiniz. Bizi toxunuru ilə döydünüz ha. Ondan sonra odur budur biz çimmirik. Bəli. Mən şəxsən çimmirəm. Bəs siz harda çimmirsiniz? Dedi. Mənim qaynatam mənə bir otaqlı ev ayırıb. Həm onu evi də yarı bölmüşəm, hamam eləmişəm, orada çimmirəm. Bəli. Da. Xoşu biz Niftullah, biz sən harda çimmirsən? Maria xanım, mən də elə bir kütlü demək ayıb olmasın, elə bunların hamamında çimmirəm. Bəli. Aa, Suşi, sən Arzunun hamamında niyə çimirsən ki? Nə var ki burada Maria xanım? Başqa söz söhbət lazımdır mənə? Yox. Maria xanım bu mənə dedi ki, hamam tikmişəm, pulum qutarıb duş almağa. Dedim mən də duş alıram, amma bir şərtlə ki, sizdə çimirəm. Suşi, ötə, ne stıdna? Nədən istidna? Mənə ne stıdna? Ne stıdna? Nəyi? Yəni, şeydə, ni ayıb, ni ayıb? Yox, pul vermişəm, nə ayıbdır, pul vermişəm. Buna nə ayıb, ayıb dərsində. Girin bir saat, hamamda çimir mahnı oxuyur, nə bilim. Nə olar Allahıma, ayırma bizi. Bilim, mənəm kimi deyir. Yaxşı eləyirəm, Maria xanım. Pul vermişəm, çimirəm, neynə mələyəm ki? Maria xanım, mən də gözləyirəm ki, mənə pul verəsiz. Buna pul verim, geçsin, duş alsın, evləndə çimsin. Kim deyil? Məhərrəm dayı. Məhərrəm dayı. Hə, Niftullah, bu nə oyunda sən mənim başıma çıxırsan? Nə olub ki, Məhərrəm dayı? Hələ bir sual da verirsən ki, nə olub? Patakçı, ya nə olub, akişi, nə olub? Nə olacaq, ay bacı? Bu maşinlik gəldi mənim dükkanıma, dedi ki, gəl sənə evdən işıq verim. Mən də razılaşdım, dedi ki, hissə-hissə verərsən pulunu. İndi bütün günü işıq yanır-sönür, yanır-sönür. Xaladeniklərim hamısı sıradan çıxdı. Niftullah, ona görə mənə 2500 manat işıq pulu gəlib, sən mənim evimdən işıqı götürüb marketə verirsən. Mənim xəbərim yoxdur, valla. Mən bilmirəm. Maria xanım, mən onu elədim ki, dedim, ərsiz adamsan, tək gəlirsən. Naqruskiyə düşmə, çətinliyə düşmə. Dedim, işıqı sataq da Məhərrəm müəllimə. Suşi, o işıq pulu mən platis eləyirəm, mən platis eləyirəm. Ti şto qəvariş? Həbə, bu ağlıma gəlməmişdi. Məhərrəm də deyil, ağıl-ağıldan üstün olar. Ağıl-ağıldan da, ağıl. Suşi, mən sizi bir dəfə işıq şnuru ilə döymüşəm. Deyəsən, ağlınız qalavanıza gəlmədi də. Neçib o, indi bir də döyərəm. Ay kişi, get qapını bağla, onlar qaça bilməsin. Tez ol. Maria xanım, getim adama. Maria xanım, getim adama. Necə yanım, çıx mənim, gəlin.
Salam əleyküm. Salam əleyküm. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Özümü istəyirəm sizə tanış edeyim. Buyurun. Uzman qılıman hoza quşbaşı. Bu da mənim assistentim Şirin. Biz təzə klinik açmışıq. Siz bizim klinikaya zəng vurmuşsunuz. Şirqıl klinikası. Biz də müraciət etmişik. Üzürsəm xəstə sizsiz? Ay doktor. Bəli. Görmüşsən mən ayaq üstə dayanmışam. Bəli. O uzanıb. Xəstə mənim qardaşımdır. Ay qardaş, mənə bax. Mım mənim danışmağına bax. Ovcumu inəmişəm xəstə hansusuz. Dedim insandır, yəqin uzanıb istirahət edir. Ana bir dəqiqə ya. Biz içəri girəndən sən desə mənə xoşuma gəlmirsən ha. Səndən söz soruşurdu. Ala, sən həkimdən aşıbqa tutursan, hə? Sən olsan səndən 4 dənə aşıbqa tuturam ha. Bilirsən də, 4 səhv bir dənə düz aparır. Ver ala onu mənə. Yox, Şirin, lazımdır, Şirin, lazımdır. Girəndən desə oyan buyan deyə bilər. Lazımdır, Şirin, lazımdır. Üzr istəyirəm. Biraz əsəbi də nervindir, nervindir. Buyurun, haruz ağrıyır. Həkim sənsən də, sən bilməlisən. Vay dədəm, vay dədəm, mənim danışmağına başlayır. Darıxma, bir də nervləmə. Ay qardaş, mən həkiməm də, ekstrasens də öyləm ki, mən baxanda nə bilim onu hara sağırır. Nətər baxım, mənə belə bax, nətər baxım. Üzü, dərə, necə baxsın? Ana uzadın bunu ora, uzadın xəstənin yanına səni, uzadın. Yox, Şirin, yox, başa düşürüm. Lazımdır, lazımdır. Hə, buyur. Doktor, bu aş yiyib. Hə. Deyirəm, bəlkə düyü yağlı olub, ona görə də davleniyası qalxıb. Mən? Hə. Ay, yazıq. Yazıq, bədbəxt. Bir dəmə uzanmaqlama, Şirin. Bunu uzanmaqlama. Eşitsən mənə, qardaşım. Bu, düyüdən olanməz. Aşdan olanməz. Çünki bir sən nöhün, bu aşdan olsaydı, bütün İran xalqı davleniyalı olardı. Bildin nədə o aş yəndilər. Yox, aşdan deyil. Gəl, biz belə eləyəm. Mən keçim, oturum orada. Aşdan bitkə yiyim. Mənim davleniyam qalxsa, biləcəm ki, o aşdandır. Olar elə. Olar elə. Biz o aşa heç əlimizi belə vurmamışıq. Buyurun, buyurun. Şöv, şöv. Keçin, mənə baxın. Nədir o? Bəlkə mən də oturum səndən sonra yiyeyim. Səhərdən bir dən almanın üstündəyəm. Nükürəm, mən yemişəm. Birləmdə bir dən zır alma yemişəm səhər-səhər. Gör, mən nə yemişəm ki? Bir balon turşu xiyarın suyunu içmişəm. Gəlin, biz ikimiz oturaq bir də nəyə maz sentildi? Biz tək alınmır. Buyurun, buyurun. Gəl, mən bu stolu qaralam. Partlamaya düşdüm. Qardaşım, gördün ki, bu qədər yeməyi yeməklə davleniya qalxan yatdır. Mən özüm bilsən nə həkmə? Mən savad üzrə, mən dəryayam. Gir Instagrama yaz gələn ki, uzman qılman hoca ofisiali. Mən bilsən nə müğənnilərlə şəkilim var. Bu, Məməcə. Qılı. Nədir o? Məsələ, bir itəriyəmi? Hə? Allah, başımdan bir dənə ağrı qopdu. Buyur. Bu nədir? Yəni? Soldum məsə. Şirin. Sən canı üçün, nə də belə, bir də qəribə, bir də işçilik gəlir. Bax, bir yanlarım var, elə bilirəm, bir dəqiqə haqlayacaq. Bu nədə la? Mənim qardaşım, bir də uskoriya zəyin vura bilərsən gəlsin, deyəsən davleniyə deyib bu məndə. Bəyəm, siz həkim deyilsiniz? Allah həkim idi, əndə oldu da, başımız risk ağrıdır. Ha, olur da, Şirin. Sən ölüləmi məndə. Olar. Gör, nə deyirəm? Bəşə, bizi uzada sanırıq, ha? Xəstən yanına. Çox pisiyə bizi. Dur, dur, uzanaq, mənim başım partladı işim. Gəl bura. Keç. Ay, başım tutay. Keç, uzanım mənə, ölürəm. Ay, başım dağıldı. Biraz oyna get. Bir dən zəyə vur, skori gəlsin, skori gəlsin. Dur ayağa, canım az. Oğlu, bala. Dur ayağa, ay, qardaşım, gəl. Uzadam, bala, bir dən başım ağrı. Nə olur, gəl mən. Bala. Maria xanı. Gəl, bax. Lava və Maria xanı. Keçir. Hələ. Burada seks başlayır. Bax, uşaqlar, operator keçdi ağacın bu yanına, başlayır süt tekst.
yine demey bakırsan hele. Onda bizim de bu iş tamam oldu. Onda bizim de bu iş tamam